Mən bu təbliğatla bağlı bir məqamı da deyim. Bu təbliğat məsələsində çox diqqətli olmaq lazımdır və əlavə qıcıq doğuran şeylərə getmək lazım deyil. Bir halda indi bugünləri deyəsən iclasın hədəfi rahimdir, onu tənqid eləmək nöqteyi nəzərindən mən də deyim ki, öyün yanlış bir ifadə işlətmişdi Rahim Bey. Əli Kərimli zamanəmizə Rəsulzadəsidir. Tamamilə razıyam. Olmaz Getmək o. olmaz bunu. Olmaz. Olmaz. Əlbəttə olmaz. Olmaz bunu. Bu cəmiyyətdə qıcıq doğurur və siz məsələni ancaq cəbhəçilərə gətirib hədəfləmiyorsunuz. Yəni bizim məqsədimiz geniş Azərbaycan cəmiyyətidir. Azərbaycanda heç bir siyasi qurumun, siyasi blokun gücü ilə dəyişiklik etmək olmaz. Yo, Sizinlə çox narahatım. çok Benim üstün, çok üstün. statsım heç bir kusuru da yoktur. Hele vaxt gelecek hamınız o fikirden de artında olacaksınız. Neyse. Ben bu formada danışır, artık insanları iğrendirir. O mənada, Əli Bey artık öz hərəkətlərindən, Əli Bey özünün o təkrarçı bacarığından özünü lider kimi eləmiş bir adamdır. Yani bu mənim fikrimdir. Daha onu təzdən bəzləmək ki, o Rəsulzadədir falan şeydir. Mənə gəlir ki, mən Cəmil Məmməd razıyam. Bu şeylər əksində bir çox adamlarda, yəni cəbhədə yox, cəbhədən kənarda. Yəni bizim hədəfimiz tək cəbhədir ki, hədəfimiz bütün cəmiyyətlər deyilmək ki, onların bir yeri mübarizə. Yaxşı, beyler, topçu başı vallahi xeyirlisin. Qıcıq yarada bilər. Və ona görə də bir şeyin qaçmaq lazımdır. Söhbət bundan gedir. Yox, mən üzr istəyirəm. Üzr istəyirəm. Tərifləmək aşırı tərifləməyə ehtiyac yoxdur. Aşırı tərifləmək demək olar ki, həqiqətən də insanlar da onu izləyir, baxır, yəni qiymətləndirir. O xoş gəlməməyini qoyaq bir kənara, biz özümüz dəyərdən sala bilərik bizim təriflədiyimiz insan. Düz. Elə xüsusi tərifləri Rahim Bey şəxsən mənə yazmır, Əli Bey göndərəm. Ona görə mən deyirəm ki, məsələn, Rahim Bey'e o tərəfdən bəraət qazandırıram ki, belə gerçəkdə real həyatda zəhləm gedən birisi də olsa. Bu şiddət artırılmalıdır, əksinə. Əli Bey'in blokadası bizim hamımız üçün bir qoruyucu xətt olmalıdır. Onun üstünə o qədər getməliyik ki, hökumət hələ bir blokadaya görə bu boyda təzyiq var. Bir həbs görün nələri doğura bilər. Mən bu baxımdan açığı Rahim Bey'e haqq verirəm ki, bunun üstünə çox şiddətlə getmək lazımdır. Biz faktiki olaraq o şiddəti saxlamaqla Milli Şuranın Əmin Babu Koordinasiya Mərkəzinin digər dəyərli üzvlərini filas eləmişdə oluruq. Bu da var. Tamam, başqa məsələdir ki, bu təbliğatın gedişində əlbəttə qazanan Xalq Cəbhəsidir, Milli Şuradır, bütövlükdə elə Əli Kərimlinin özü də şəxsən siyasi baxımdan qazanır, amma bizim düşərgənin bir reytingi artır və hüdudları da genişlənir. Alo? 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 Səs kəsildi, yo, kəsilmədi. Səsim gəlmir ki. İndi gəlir. Hə, çünki zəng gəlmişdi. Ona görə polislər çəkmir məndən. Emin Əhməd Bəyov.